Əleyhissalamın həyatına nəzər salanda, Həzrəti Əleyhissalam filinin 30-cu ilində, hicrətdən 23 il əvvəl Rəcəb ayının 13-də Kəbə evində dünyaya gəldi. Atası Əbu Talib Əleyhissalam, anası Fatimə binti Əsəd qızı, hicrətin 40-cı ili Ramazan ayının 21-də Kufə şəhərində şəhadətə yetdi və məzarı müqəddəs yer olan Nəcəf Əşrəf şəhərindədir. Həzrəti Peyğəmbər əleyhissalam Məkkənin şimal səmtində yerləşən Hira dağı var, bəzən də onun adına Hara deyərlər, amma əsl adı Hiradır. Gedərdi ibadətlə, itayətlə məşğul olardı, gələrdi Kəbə evin bir dəfə və bəzən də bir neçə dəfə təvaf edərdi. Quranın da ayələri nazil olanda bir qışqırıq səs gəldi. Ya Rəsulullah, bu nəyin səsidir? Buyurdu, şeytanın ahnaləsidir. Quranın ayələri nazil olduqda fəryad edir. Həzrət söylədi, ya Əli, mən gördüyümü sən də görürsən, bəli. Mən düşündüyümü, mən hiss etdiyimi sən də hiss edirsən, bəli. Söylədi, yalnız və yalnız mənimlə sənin aranda fərq bundan ibarətdir ki, mən Allah Taala tərəfindən təyin olunmuş peyğəmbərəm, sən isə yer üzərində mənim vəzirim, vəkilim, xan, canişim və xeyri bərəkətlimsən. Qeys kendi söyləyir gün orta zöhr vaxtı. Daxil oldum məcidə. Gördüm nurani bir şəxs Allaha itayət edir. Sağ tərəfində nurani bir şəxs, arxalarında da hicablı möminə bir xanım. Söyləyir mən təəccüb etdim. Necə ola bilər bu insanlar Məkkədə bütpərəslərin çox olduğu bir dövrdə, müşriklərin çox olduğu bir ərazidə bu insanlar tək Allahlığa itayət etsinlər? Bu necə ola bilər? Qeys kendi söylədi, bu Muhammed ibn Abdullahdır. Abdullahın oğlu Muhammeddir. Bu Ali ibn Əbu Talibdir. Əbu Talib əleyhissalamın oğlu Həzrət Əli əleyhissalamdır. Və bu da Peyğəmbər əleyhissalamın həyat yoldaşı Xədicə salamullahi əleyha idi. Bu insanlar İslamın inkişafında və İslamın bugünkü dövrümüzə qədər gəlib çıxmasında çox böyük xidmətlər olub. Ona görə də Həzrət əleyhissalamın məqamı çox alidir. İmamət məqamı çox alidir. Ey Kəbəm, Kərbəlam, Məkkəm, Mədinəm. Bir zaman Şuyin də ziyarətimdir. Qiblə deyib daşlarına baş əymək gecə gündüz mənim ibadətimdir. Sonra Həzrət Əli əleyhissalamın şəninə tərif yazır. Həzrət Əli əleyhissalamı tərifləyir, bağlanmışam din imanı zülfünə, mənim kimi heyranhanı zülfünə, tapşırıb gedirəm canı zülfünə, yaxşı saxla səndə əmanətimdir. Yəsribdə yaşayan insanlarla Həzrəti Peyğəmbər əleyhissalam əqəbə peymanı bağlayırlar. Və Rəsulullahın Mədinə şəhərinə köçməsini istəyirlər. Bundan narahat olan Qureyş müşrikləri fikirləşirlər. Əgər Peyğəmbər əleyhissalam Mədinə şəhərinə köçsə, İslam dininin geniş şəkildə yayılması üçün əlverişli bir şərait yaranacaq və eyni zamanda Qureyş ticarət şərvanı müsəlmanların əlinə keçəcək. Nə etmək lazımdır? Ya Peyğəmbər əleyhissalamı öldürmək? Ya Həzrəti Yəsrib şəhərindən qovub çıxarmaq, ya da Rəsulullaha qarşı hilə işlətmək lazımdır. Və bu anda daxil oldular Həzrəti Peyğəmbər əleyhissalamın otağına, Əli əleyhissalamı gördülər, çox təəccüb elədilər. Soruşdular, Peyğəmbər əleyhissalam hanır? Əli əleyhissalam buyurdu, siz ona o qədər əzab-əziyyət verdiniz ki, doğma vətənin də tərk edib getdi. Təbəri çox böyük bir alimdir. Yazırlar, Əli əleyhissalamı əzab-əziyyət verdilər. Bir müddət məsciddə saxladılar, müəyyən işgəncələr verdilər. Amma Qurani Şərifdə Əl-Bəqərə surəsinin 207-ci ayəsi sırf Həzrət Əli əleyhissalamın fədakarlığına işarədir. Allah bu ayədə söyləyir və minən nasi mən yəşri nəfsəhum tiqa əmərzatillah və Allahu rəufun bil ibad. Sizlərdən bəziləriniz var, Allahın rizayəti üçün, Allahın razılığı üçün öz canın fəda edir Allah yolunda. Allah öz bəndələrinə qarşı çox mehribandır. Bu da Həzrət Əli əleyhissalamın fədakarlığına işarədir.